Dəyərli izləyicilərimiz, sizləri salamlayıram. Əgər sizlərin də satmaq istədiyiniz eviniz və ya hər hansı mülkünüz varsa, bizimlə əlaqə saxlayıb satışın daha da sürətləndirə bilərsiniz. Neftçilər metrosunun yaxınlığında FBS MTK-ya məxsus binada qanuni bir otaq və iki perdək olmuş mənzili təqdim edirəm. Mənzildə görüləcək heç bir şeyə ehtiyac yoxdur. İdeal formada təmin olunmuş mənzildir. Bura mənzilin mətbəxidir və giriş qapısı. Giriş qapısından girdikdə sol tərəfdə mənzilin sanitar qovşağı və hamam otağı yerləşir. Bütün aksesuarlar quraşdırılıb, birbaşa əşyalarınızı yığıb, girib rahatlıqla yaşaya bilərsiniz. Burada mənzilin yataq otağıdır. Həqiqətən də çox səliqəli bir formada təmin olunmuş mənzildir. Qeyd etdim ki, 17 mərtəbə binanın ikinci mərtəbəsi ümumi olaraq 51 kvadrat, tam təmirli. Qiymət 150 min AZN satışa çıxarılıb, real alıcı olduqda endirim olunacaq. Bura mənzilin giriş hissəsi və mənzilin mətbəxi. Ətraf formada məlumat vermək üçün əlaqə nömrələrimiz videoda qeyd olunacaq. Sağ olun, özünüzdən müğayət olun.